Türkiyənin zəlzələ nəticəsində dağılan bütün bölgələri kimi Qəhrəmanmaraşda da axtarış xilas etmə işləri 24 saat fasiləsiz davam edir. Azərbaycanlı xilas edicilər də yorulmadan üzərlərinə düşən məsuliyyətli işin öhdəsindən gəlirlər. Qəhrəmanmaraş Xeyrullah məhəlləsidir bura. Bu beton yığını isə vaxtilə 9 mərtəbəli yaşayış binası olub. Ümumilikdə 65 mənzildən ibarət olan binadan geriyə sadəcə bu görüntü qalıb. Yorulmadan gecə və gündüz çalışırıq, əlimizdən gələni edirik. Bu bizim həm vəzifə borcumuz, həm insanlıq borcumuzdur. Hal-hazırda biz zamanla yarışırıq. Xilas edicilərin əzim iradəsi öz nəticəsini verib. Xüsusilə mürəkkəb və riskli əməliyyatla dağıntılar altında 128 saat qalmış iki bacı, 8 yaşlı Tabilla və 13 yaşlı Xədicə xilas edilib. Qorxma, qorxma, abla. 120 saat çətin vəziyyətdə həyata tutunan 50 yaşlı Fatma adlı qadın. Buradan ora baş tərəfə. Ehtiyat, ehtiyat. Buradan ora. 105 saat kömək gözləyən 15 yaşlı Ayşə adlı yeniyetmə də xilas olunub. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin zəlzələdən zərər çəkmiş ərazilərini ziyarət etmək məqsədi ilə Qəhrəmanmaraş şəhərinə gəlib. Səfər çərçivəsində Ceyhun Bayramov Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə görüşüb. Nazir Türkiyəli həmkarına baş vermiş zəlzələ nəticəsində çox sayda insanın həlak olması ilə əlaqədar baş sağlığı verib. Azərbaycan dövlətinin və xalqının hər zamankı kimi ilk dəqiqələrdən qardaş Türkiyənin yanında olduğunu və öz dəstəyini nümayiş etdirdiyini bildirib. Yardımların bundan sonra da davam edəcəyini diqqətə çatdırıb. Biz əminik ki, bu ağır imtihandan qüdrətli Türkiyə dövləti və qəhrəman Türk milləti alnı açıq, üzü ağ çıxacaqdır. Qardaş ölkə olaraq biz ilk dəqiqədən Türkiyənin yanındayıq və nə qədər ehtiyac olacaqsa, biz sizin yanınızda olacaq bununla bağlı olaraq. Bu əməliyyatın hər gününün özünün bir mənası və əsas hədəfləri var. Hazırki məqamda hər bir mümkün olan insanı və canı qurtarmaqdır. Və bu günləri qardaşım söylədi, ona görə Azərbaycan heyətlərinin də burada olan bütün xilas edicilərlə birlikdə hər bir insanı xilas etmək onların əsas vəzifəsidir və nə xoşbəxt ki, biz onlar tərəfindən artıq 50 nəfər sağ olan insan xilas edildi. Şu anda Türkiyədə bu deprem bölgəsində Azərbaycandan 900 kişi var. Amma mən biliyorum ki, Azərbaycandan aslında hər kəs gönüllü olaraq Türkiyəyə gəlmək istəyir. Kahramanmaraşda Can Azərbaycanın, Cumhurbaşqanımız İlham Aliyevin həmən talimatı ilə göndərdiyi acil tıbbi müdahale ekibi de sahada. Yani Sahara Hastanesi kuruldu. Biraz önce onlar da ziyaret ettik. Tam rakamını hatırlamıyorum ama 40'tan fazla personel, doktorundan hemşiresine kadar tüm tıbbi malzemelerle birlikte hizmet veriyorlar. Ve dünden bu yana da çok sayıda vatandaşımızı burada tedavi ettiler. Ceyhun Bayramov Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyini də ziyarət edib. Zəlzələ bölgəsindən vətəndaşların xilas edilməsi, təxliyəsi, həmçinin zəlzələnin nəticələrinin aradan qaldırılması istiqamətində görülən işlərlə tanış olub. Sədaqət Süleyman, Nuran Ələkbərli, Sabir Bilalov, ATV Xəbər.